Bilirsən, insan ən böyük acıları belə öz təbəssümündə gizlədir. Gülmək ən böyük problemlərin, çətinliklərin müalicəvi dərmanıdır. Bugünkü sorğumuzda Qəbələ sakinləri ilə birlikdə hər kəsin üzündə təbəssüm yaratmağa çalışacağıq. Gəlin görək insanlar ən son nə vaxt nəyə qəlbdən seviniblər. Salam. Axırıncı dəfə nə vaxt və nəyə gözləriniz yaşarana qədər gülmüsüz? Necə gülür? Axırıncı dəfə nə vaxt və nəyə gözləriniz yaşarana qədər gülmüsüz? Axırıncı dəfə nə qədər gülmüşəm ki, gözləri ilə fərq? Hə, onda gülmüşəm ki, nəvəm üzr istəyirəm yediyəndə. Təşəkkür edirik. Çox sağ ol, minnətdarım. Sizdən soruşaq, axırıncı dəfə nə vaxt və nəyə gözləriniz yaşarana qədər gülmüsüz? Mən ümumiyyətlə gülməmişəm, gülən deyiləm. Oğlum əskərdən gələndə. Nə vaxt, nəyə qəlbdən sevinmisiniz? Nəvəm olanda. Təbii ki. Çox sağ ol. Axırıncı dəfə nə vaxt, nəyə qəlbdən sevinmisiniz? Axırıncı dəfə? Ad günümdən sonra. Bu adımı qoyulan vaxtdır. Bəli, adımı qoyulan vaxtdır. Siz axırıncı dəfə nə vaxt qəlbdən gülmüsünüz və yaxud da sevinmisiniz? Valla, çox olubdur elə şeylər, amma indi dəqiq yadımda deyil. Çox olub ürəkdən gülmək, sevinmək. Sonuncu dəfə? Sonuncu dəfə nə bilim, onlar bir 5-6 ay bundan qabaq, ya 3 ay bundan qabaq. Dəqiq yadımda deyil. Nəvəm oğluma. Çox sağ olun. Axırıncı dəfə yadımda deyil. Yox. Valla, yox. Bəndə, yadımda deyil. Gülmək təkcə ətrafa xoş emosiyalar yaymır. Eləcə də insanın ömrü üçün faydalıdır. Əbəs yerə deməyiblər, gülüş ömrü uzadır. Beləliklə, üzünüzdən təbəssümün əksik olmaması diləyi ilə sağ olun, sağlıqla qalın.